Azərbaycan musiqi sənətinin və milli operasının banisi Üzeyir Hacıbəyov Rusiya Federasiyasının Şimali Osetiya Alanya Respublikasının paytaxtı Vladikavkaz şəhərində anılıb. Ümumrusiya Azərbaycanlar Konqresinin orada fəaliyyət göstərən diasporun təşkilatçılığı ilə Azərbaycanlı bəstəkarın 1915-ci ildə yaşadığı Buterina 5 ünvanında yerləşən evinin önündə barelyef qoyulub. Tədbirdə əsərlərin dünya musiqincilərindən sayılan bəstəkarın həyat və yaradıcılığından, Şimali Qafqazla bağlı xatirələrindən söz açılıb. Qeyd olunub ki, Azərbaycanlı bəstəkarın 3-cü və sonuncu musiqili komediyası Arşın Malalan əsəri məhz bu evdə rus dilinə tərcümə edilərək rus dili oxucular üçün çapa hazırlanıb. Bu operanın rus dili ilə yanaşı 70-ə yaxın xarici dilə tərcümə edildiyi, 100-dən çox teatrın səhnəsində oynadıldığı və 5 dəfə ekranlaşdırıldığı diqqətə çatdırılıb. Şimali Osetiya Alanya Respublikasının deputatları və mədəniyyət işçiləri çıxış edərək dramaturq, pedaqoq və ictimai xadim Üzeyir Hacıbəyovun əsərlərinin Osetinlərin və burada yaşayan 20-dən artıq etnik xalqın mədəniyyətində, eləcə də yaradıcılığında öz yeri olduğunu vurğulayıblar. Daha sonra dahi bəstəkarın barelyefi açılıb, önünə çiçəklər düzülüb. 1915-ci ildə Üzeyir Hacıbəyov Mirzə Fətəli Axundovun qardaşı oğlunun evində yaşamışdır. Axundovun evində yaşamışdır. Həmin bu evdə Üzeyir Hacıbəyov Arşın Malalanı Azərbaycan dilindən rus dilinə perevod eləmişdi və bugün gördüyünüz kimi də biz burada yaşayan azərbaycanlılar Üzeyir Hacıbəyovun memorial nedaskasını bizə açdıq və bu da o deməkdir ki, biz Azərbaycan xalqını hər yerdə tanıdırıq.